İngiltere Premier Ligası'nda 28. tura start verilib. RTV Azertaca istinadən xəbər verir ki, ilk oyun günündə 5 maç baş tutub. Manchester United doğma meydanda Everton'a 2-0 hesabı ilə məğlub edib. Hər iki gol penaltidən vurulub. Bruno Fernandes 12-ci, Marcus Rashford isə 36-cı dəqiqədə fərqlənib. Digər maraqlı oyunda Arsenal və Brentford komandaları üz-üzə gəliblər. Qarşılaşma London təmsilçisinin 2-1 hesablı üstünlüyü ilə başa çatıb. Arsenaldan Declan Rice və Kai Havertz, qonaqlardansa Joanne Wissa fərqləniblər. Günün digər oyunlarında Wolverhampton Fulham'ə 2-1 hesabı ilə qalib gəlib. Bournemouth Sheffield United'lə 2-2, Crystal Palace Luton bir-bir hesablı heç-heç eləyib. Xatırladaq ki, bu nəticədən sonra xallardan 64-də çatdıran Arsenal liderliyə yüksəlib. Manchester United isə 47 xallardan 6-cı pillədədir.